Salam hörmətli tamaşaçılar, xəbər çağı efirdədir. Studiyada sizinlə Natavan Abbaslıdır. Vüqar Səfərli həbs edilib. Kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunun icraçı direktoru bir sıra qanunsuz əməllərinə, vəzifə saxtakarlığına görə həbs edilib. Hazırda cinayət işi üzrə qeyd edilən korrupsiya şəbəkəsində iştirak etmiş digər şəxslərin müəyyən edilərək məsuliyyətə cəlb edilmələri və dövlətə vurulan ziyanın bərpa olunması istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Daha ətraflı saytımızdan məlumat əldə edə bilərsiniz. Siyavuş Novruzov vedrə söhbətinə reaksiya bildirib. Belə ki, deputat Space televiziyasındakı sadə həqiqətlər verilişində bəzi fikirlər səsləndirib ki, bu da onun ətrafında müzakirələrə səbəb olub. Həmin fikirləri təqdim edirik. Naxçıvan dövrü idi. Mövqesiz adamlardan biri Heydər Əliyevə yaxınlaşdı. Ondan soruşdu ki, hər şeyin ölçüsü var. Məsələn, işıq amperlə su vedrə ilə ölçülür. Litrlə də, yəni, o 1 kiloyla tonla ölçülür. Bəs bu sədaqətin, vəfalılığın da ölçüsü varmı? Özü sədaqətsiz adam idi. Heydər Əliyev dedi ki, var. O zamandır. Zaman göstərir ki, kim sədaqətlidir, kim sədaqətsiz. Siyavuş Novruzov sözü gedən mövzu ilə bağlı bildirib ki, mən şəxsi səhifəmdə müəyyən yazılar verirəm, amma bu məsələ ilə bağlı ehtiyac görmədim. Bilirsiniz, onsuz da bunun mənası yoxdur. Çünki ağlı dərrakəsi kəsən adam söhbətin nədən getdiyini anlayır. Hamı görür, baxır, söhbətin nədən getdiyini bilir. İkinci sinif şagirdi də bilir ki, su ümumiyyətlə maye nə ilə ölçülür. Bunu müzakirə mövzusuna çevirməkdə başqa məqsədləri var. Söhbətin mahiyyəti onlara sərf eləmir axı. Mən 30 illiki siyasətdəyim, belələrini yaxşı tanıyıram. Güya ki, Amerika kəşf eləyib. Ağlı kəsən adam başa düşür ki, burada söhbət tamam başqa mənadan gedir və mahiyyət də tamam başqadır. Əfsuslar olsun ki, bu məsələni müzakirəyə çıxaranların bir qrupu da güya Harvardda, Oxfordda oxuyub. Daş düşsün o Harvardın başına ki, bu cür studentlər yetişdirib. İndi təsəvvür eləyin də. Nazirlər Kabineti yanında operativ qərargah bütün parametrləri qiymətləndirərək yanvarın 18-dən sonra karantin rejiminin yumuşaldılması barədə qərar verə bilər. Bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev bildirib. Nazirlər Kabineti yanında operativ qərargahın qərarı ilə ötən ilin dekabrından tətbiq edilən sərtləşdirilmiş karantin kifayət qədər effekt verdi. Yoluxma və ölüm sayında əhəmiyyətli şəkildə azalma müşahidə edilir. Vətəndaşlarımız problemin ağırlığını dərk edir və məsuliyyət nümayiş etdirirlər. Göstəricilər yaxşıdır, həm yoluxma, həm də virusdan ölüm sayı azalıb. Ona görə yumşalmaya gedilməlidir. Hesab edirəm ki, SMS icazə ləğv edilə bilər. Bəzi sahələrdə iş bərpa oluna bilər. Metro açıla bilər. İlkin olaraq hansı qərarlar veriləcək, hansı sahələrdə fəaliyyət bərpa olunacaq, bunu yalnız operativ qərargah açıqlayacaq. Quba şəhərinin adsız küçələrindən birinə Azərbaycanın milli qəhrəmanı Polad Həşimovun adı verilib. Şəhid general-mayorun adını bildirən lövhə artıq həmin küçəyə vurulub. Qeyd edək ki, general-mayor 2020-ci il ilun 14-də Tovuz istiqamətində baş verən şiddətli döyüşlər zamanı Ermənistan silahlı qüvvələrinin hücum cəhdinin qarşısını alarkən qəhrəmancasına şəhid olub. Ona 9 dekabr 2020-ci il tarixində Prezident İlham Əliyevin sərəncamı ilə milli qəhrəman adı verilib. Şuşa şəhər istiqamətində hərbi qulluqçular olan avtomobil qəzaya düşüb. Hadisə yanvarın 12-sində baş verib. Nəticədə Beyləqan rayonunun Şəfəq qəsəbə sakini müddətdən artıq xidmət edən hərbiçi Yaqubov Həsən Hüseynoğlu həlak olub. İki hərbiçi isə xəsarət alıb. Faktla bağlı cinayət işi başlanılıb. Araşdırma aparılır. Belə bugünlük isə çatdıracaqlarımız bunlar idi. Sabah eyni saatda bizi izləməyi unutmayın. Sağ olun, salamat qalın.